Kanal S-in xüsusi dəvəti ilə Şəkiyə qonaq gələn Qarabağ müharibəsi qəhrəmanı İbad Hüseynov gün boyu müxtəlif verilişlərin qonağı olub. İbad Hüseynov döyüşdüyü müddətdə bir çox qəhrəmanlıqlarla Azərbaycan tarixinə öz adını qızıl hərflərlə yazmış bir döyüşçüdür. Onun ən böyük qəhrəmanlıqlarından biri də 1993-cü ildə məşhur erməni terrorçusu Asala terror təşkilatının lideri olan Monte Melkanyanı Xocabənddə öldürməsidir. Qalan bunu erməni də bilsin, erməni pərəz insanlarla bilsin ki, mən Montin Melkoynanı 3 gün ermənilərin içində qalaraq onu xalqımızın qanını törtdünə qədər, türk millətinin qanını törtdünə qədər düşünərək onun başını kəsib kəsdim. Yəni düşünərək, yəni gəncləriniz bilsin, onu qışqırda-qışqırda baş kəsdim, onu layiqli cəzasını verdim mən. O bizim Xocalının Qaradağlıda 50 nəfər yəni gəncin, qadının başını kəsmişdi. Yəni mən düşünərək onun başını kəsdim. Ermənilər bunu yaxşı bilirlər, yaxşı anlayırlar. Həmçinin Qarabağ müharibəsi qəhrəmanı Kanal S-də gənclərlə də görüş keçirib. İbad Hüseynov qəhrəmanın yalnız müharibədə olmadığını bildirib. O qeyd edib ki, müxtəlif sahələrdə çalışan və Azərbaycan bayrağını ucalda bilən hər bir şəxs qəhrəmandır. Daha sonra qəhrəman gənclərin suallarını cavablandırıb. İbad Hüseynov Qarabağ müharibəsi dövründə kəşfiyyat diversiya dəstəsinin komandiri olub. Onun qurduğu dəstə bir çox əməliyyatlarda iştirak edib. Onun barəsində 2010-cu ildə Əsgər sənədli filmi çəkilib.